Vladimir Putin Ukraynanı ələ keçirməyə çox həvəslidir. Lakin hərbi əməliyyatların riski olduqca yüksəkdir. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu sözləri tanınmış Ukraynalı jurnalist Dmitri Gordon deyib. Onun sözlərinə görə, Rusiya Ukraynaya qarşı geniş miqyaslı müharibəyə getməyəcək. Belə addımın nəticələri Rusiya üçün ağır ola bilər. Birincisi, Rusiyaya əsgər tabutlarının axını başlayacaq. İkincisi də, Rusiyaya qarşı sarsıdıcı sanksiyalar qaçılmaz olacaq. Ən əsası isə, Ukrayna ciddi müqavimət göstərəcək. 2014-cü il ssenarisi təkrarlanmayacaq. Rusiyalı əsgərlər həlak olacaq. Putin bu uşaqların analarına necə izah edəcək ki, onlar özgə torpaqlarında öldülər deyə Gordon bildirib. Jurnalist əmindir ki, məhz hərbi münaqişə ssenarisində Putinin reytingi və imicinə sarsıdıcı zərbə dəyəcək. Həmçinin ciddi iqtisadi itkilər olacaq. Putinin Ukraynanı ələ keçirmək tamahı çox böyükdür. Bunun iki səbəbi var. Yeni SSRİ xəyalları və işğal edilmiş Kırımda su problemi. Putin həyatının ən böyük faciələrindən SSRİ-nin dağılmasından narahatdır. O anlayır ki, Baltik yanı və Qafqaz artıq qayıtmayacaq. Amma Ukrayna, Belarus və Moldova yenidən birləşsəydi, Rus dünyasının bərpası üçün pis olmazdı. Bax, bu həmişə Putinin beynində qaynayır. Gordon əlavə edir ki, risklər Putini hücumdan çəkindirəcək.